Məsələnin ciddiliyini nəzərə alan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları Gəncə şəhərində olub. Ərzaq mağazalarında monitorinq aparıblar. Koronavirus pandemiyası əleyhinə sanitar profilaktik tədbirlərə, eləcə də agentliyin hazırladığı metodiki göstərişlərə necə əməl olunduğunu yoxlayıblar. Mütəmadi olaraq maarifləndirici tədbirlərimiz aparılır və sahibkarlara göstərişlər verilir ki, bu istiqamətdə öz fəaliyyətlərini, əsas məsələlərə diqqət yetirsinlər. Bunlar üçün çatışmamazlıqları da hər dəfəsində monitorinq nəticəsində əməkdaşlarımız tərəfindən aradan qaldırılması təmin olunur. Monitorinqlər zamanı müəyyən edilib ki, ərzaq satışı mərkəzlərində koronavirus pandemiyasından qorunmaq üçün zəruri tədbirlər görülüb və nəticə olaraq alıcıların böyük əksəriyyəti karantin rejimin qaydalarına əməl edir. Amma təəssüf ki, hələ də sosial məsafəyə riayət etməyənlər də var. COVID-19 pandemiyasının geniş yayılmasının qarşısını almaq məqsədi ilə sosial izolyasiya tədbirlərinin davamı olaraq Gəncədə ərzaq mağazalarında qablaşdırılmamış ərzaq mallarının alıcıların təmasını minimuma endirmək məqsədi ilə bu cür xüsusi mühafizə zolaqlarından istifadə olunur. Belə ki, müştəri satıcıya müraciət edərək ara məsafəsini gözləməklə istədiyi məhsulu əldə edə bilər. Qablaşdırılmamış ərzaq məhsullarına əllə toxunmağa icazə verilmir. Satıcılar çox yüksək səviyyədə bizə qulluq edirlər. Biz çox razıyıq. Mən bütün müştərilərdən də xahiş edirəm ki, bu qaydalara əməl eləyək. Həm öz sağlamlığımız üçün, həm də ətrafımızın sağlamlığı üçün bu qaydalara dəqiq riayət edir. Qida Təhlükəsizliyi Agentliyi qrafika əsasən digər bölgələrdə də monitorinqlər aparacaq. Amma gəlin hansısa qurumun həyata keçirdiyi tədbirləri gözləməyək. Hər birimiz məsuliyyətli olub sağlamımızın qeydinə qalaq. Qoyulan qaydalara əməl edək. Xaliq Qurbanlı, Sədan Zeynalov, Röya Qarabağlı, Tural Qurbanov, Xəbərlər.